Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz Zəhrədalan şəhərinin mərkəzində satışa çıxmış yeni bir mənzil təqdim edirik. Kupçalıdır. İki otaqdan üç otağa düzəlib. Gördüyünüz qonaq otağıdır. Suyu, qazı, işığı daimidir. Məktəbin, bağçanın, dayanacağın yanında yerləşir. Gördüyünüz qonaq otağıdır. Ümumi sahə 84 kvadratdır. İki otaqdan üç otağa düzəlib. Çox gözəl bir qiymətə satışa çıxıb. Burada belə bir mətbəx olub, buranı yataq otağı eləyiblər. Qarşısında balkondur, kombisi balkonda qurulub. Burada yataq otağıdır, yataq otağından balkona çıxışdır. Onuncu mərtəbəli binanın üçüncü mərtəbəsində yerləşir. Çox gözəl bir yerdə yerləşir. Burada sanitar qovşağımız. Burada isə bizim mətbəximiz yığılıb. Bir daha xatırladıram. İki otaqdan üç otağa düzəlmə. Ümumi sahə 84 kvadrat. Xırdalan şəhərinin tam mərkəzində. Mənzil haqqında dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub maraqlana bilərsiniz. Bugünə bu qədər. Sağ olun.